Arif, buyursun. Teşekkürler, çok buyurun sağ olun. Bey. İcazı verin, ben de sizin işinizi, faaliyetinizi sevdiğimi bildirin. Büyük merakla, sevgiyle izleyirik her zaman. Zümrüt Hanım, çok sağ olun Murat yaracı heyetiniz, insanların gündemini, meşetini güzelleştirdiğiniz için, onları kaygılardan uzaklaştırdığınız için teşekkürümü bildirem. Hem de sizin tamaşaçınız ama ona göre bunu deyirəm. Can, çok sağ olun Murat Bey. Minnettarım geldiğinize göre. Maşallah. Biraz enerji getdi ama iyi bir yok. Rahat olun. Sudan içə bilərsiniz. Yok, bizde enerji sərf olunduqca kazanılır. Bilmirəm. Yani mikrofonu koyar zahmet olsun lazım bu değil. Bu hansı fizika kanununa uyğundur. Ümumiyyətlə kanunları sevirəm ama fizika kanunları sanki bize ait değil. Ben enerji sərf... Xərclədikcə çoxalır. Açın deyim, doğrudan enerji doluyam. Maşallah, çok güzel bir görüşten maşallah. Ben bura gelmişim. Hesab ederim ki sinifinizden de bu barı danışmak olar. Bizimiz Tünzali Ağayev ile beraber bugünleri çok güzel bir, ışıqlı bir, nurlu bir məkandan gəlirəm. Azərbaycanda Autist Uşaqları Mərkəzi var. Ve hesab edirəm ki, sizin kimi ziyalı aparıcıların verişində bu barədə danışılmalıdır. Bəzi verişlər var ki, orada danışsan da mənası yoxdur. Aparıcısı da, tamaşaçısı da o cür vacib məqamları nə anlayandı, nə də danışandı. Amma bu verişdə demək olar. Bu mərkəzin rəhbəri Aytan xanıma buradan dərin təşəkkürümü bildirəm. Çünki həmin o insan öz övladı da autistdir. Və bu dərdi içində yaşayaraq, onun nə demək olduğunu bilərək belə bir mərkəz, belə bir ocaq, belə bir yuva qurub və orada
autist uşaqlar gəlir valideynlərlə bir yerdə. Mən çox istərdim ki, aidiyyəti qurumlar Aytən xanımla və bu autist uşaqların cəmiyyəti ilə yaxından tanış olsunlar, onların qayğılarını həll etsinlər. İndi deyəcəksiniz ki, niyə bir qayğı dolu bir məkandan enerji dolu çıxmışam? Çünki mən hesab edirəm ki, bu doğrudan ciddi bir məqamdır. İnsan da nə düşünür, onu həyatında yaşayır. Mən ümumiyyətlə əngəlli insanları tez-tez düşünürəm həyatında, bilmirəm nə üçün. Amma onların da rahat davranış və rahat yaşamaq, bu cəmiyyətdə rahat, sizin kimi, bizim kimi rahat yaşamaq problemlərin olduğunu düşünürəm zaman-zaman. Və belə məkanlarda mən doğrudan da həyat qazanıram, güc qazanıram. Çünki belə məkanların olması çox önəmlidir. Ümumiyyətlə, cəmiyyətdə hamı bərabərdir, hamı eynidir. Və fərq qoymaq olmaz insanlar üçün, əngəlli uşaqlarla, sağlam uşaqlarla. Biraz duyarlı olmaq lazımdır. Duyarlı olmaq üçün biz nə etməliyik? Media olaraq bunu danışmalıyıq, göstərməliyik. Təşəkkürümü bildirəm o mərkəzə, təşəkkürümü bildirəm Aytən xanıma. Autist körpələr bu bir xəstə körpələr deyil. Əlbəttə ki, problem. Bu sadəcə olaraq fərqli körpələrdir. Fərqli tərbiyə tələb edən, fərqli yanaşma tələb edən həm ailədə, həm də cəmiyyətdə. Mən buradan həmin uşaqların valideynlərinə də səbir və güc arzu edirəm. Sizin uşağınız sadəcə olaraq fərqlidir və bu həyatda hər bir insan fərqlidir. Əlbəttə ki. Yeri gəlmişkən, Murad, çox gözəl bir aksiyadır, işdir doğrudan da. Mən bir şey qeyd eləmək istəyirəm ki, aksiyalar irəlidədir. İnşallah bu məqamı toxunmaq istəyirəm ki, doğrudan da, məsələn, biz fikirləşirik ki, hamımız sağlammıq, heç bir şey başımıza gəlməyəcək, amma həqiqətdir, bilmək olmaz. Kimin övladınca dünyaya gələcək, Allah qorusun. Bəli. Amma onlar da çox normal uşaqlardır. Mənim rəfiqəmin uşağı var idi. Bəli. Erkən aşkarlandı, müalicəsi oldu, düzdür, çox pul lazım oldu, hər bir şey. Amma uşaq sağlamdı, amma çox... Ola dərəkəli uşaqlar. Bir çox hallarda onların IQ-su, dərəkəsi bizdən daha üstün olur. Ona görə də onlarda özlərinə qapılma var. Çünki öz yaşıtları, adi uşaqlarının gördüyü dünyanı görmürlər. Daha çox görürlər, daha çox anlayırlar, daha çox hiss edirlər. Buna saygı və səbirlə yanaşmaq lazımdır. Yadıma gəlmir hal-hazırda hansı. Bizim böyük şəxsiyyətlərimizdən biri bu xəstəliyi tutulmuşdu. Amma eyni zamanda bütün dünyada çox yerdə. Çox var. Çox məşhurlar, çox alimlər, professorlar. Yəni ki, elə olduğuna görə yarada bilmirəm. Seçilmiş insanlar, fərqli insanlar. Bəli, tamamilə doğrudur. Seçilmiş fərqli insanlardır. Belə bir ocaqdan, belə bir yuvadan gəldiyim üçün enerji dolu. Çünki mən cəmiyyətdə bərabərliyin tərəfdarıyam. Mən istəyirəm ki, əngəlli insanlar problemlə üzləşməsinlər. Onlar rahat fəaliyyət göstərsinlər və belə insanları görəndə doğrudan həyatı sevməyə. Deyirəm, ay, nə gözəl ki, bax, biz belə insanların əhatəsindəyik. Oradan düşünsək, həyatda nə qədər yaxşı insanlar var. Ay, Murad, və tək ki, hamı sizin kimi düşünsün. Doğrudan həyat gözəl olar. Çünki siz oradan gələn kimi işıq saçdınız. Hə, bax, doğrudan, mən doğrudan günüm dəyişdi, həqiqətən. Tünzalə təşəkkürümü bildirəm. Yeri gəlmişkin, biz sağlayırıq. Rahat evinizdə kişisiniz. Amma evin dekoru, dizaynı bir yana, ev sahibi ən önəmlisidir bu məqamda. Təriflədər mənə bugün. Təşəkkür edirəm, çox sağ olun dəvətiniz üçün. Murad, yeniliklərdən danışaq, yay bitdi, istirahət elədi. Siz istirahət elə bildinizmi? Yox. Heç istirahət elə bilmədim. Mən bu mövsümə istirahət elə bilmədim, çünki mən başıma müğənniliyə başlamışam, bilirsiniz. Bilirəm də, artıq maşallah. Yazdıqlarımı özüm oxuyuram. Niyə? Bu məqamı soruşmaq istəyirəm. Niyə oxuyursunuz, yazılarınızı özünüz? Əvvəl verir. Oxumaya bilmirəm. Görürsünüz ki, kita çevirilir, ona görə fikirləşdə verməyəsiniz. Hə, bir az bu qısqancı da yanaş var idi. Çünki baxıram, deyirəm, bunlar xeyir olan mənim söz və musiqisi mənə aid olan mahnı ilə əlləri çörəyə çatır. Bəs mən niyə elə sadəcə müəllif olaraq durmalıyam bir qıraqda? Hansı aparıcının yadına düşər, adımı çəkəyə, çəkməyə? Fikirləşdim ki, bu mahnıların gücü var və o gücündən mən özüm yararlanmaq istədim. Həyat yoldaşım sana çıxdı və elə bir emosiya gördüm, insanlardan münasibət gördüm. Pis qarşılansaydı, davam eləməyəcəm. Çünki mən belə bir insanım, effektin görmədiyim yolundan getmirəm. Bir yolun, bir işin karı varsa davam edirəm. Həyat yoldaşım sana tutdu və daha sonra dedim ki, elə tıxızdıra gedəcəm. Niyə oxudum? Bu mənəvi çağırış edir. Bilirsiniz, mahnı müəllifi üçün mən açıq bir şey deyim sizə. Aparıcının oxumağına mən normal yanaşmıram. Yanaşmısınız? Yox, yox. Mən hesab edirəm ki, aparıcılıq və ifaçılıq iki fərqli-fərqli sənətlərdir, həqiqətən. Və bir aparıcını oxuyarkən səhnədə yaratdığı obraz İvan Urqantda gördüm, çox da bəyənmədim. Bəyənmədim. Deyəcək, Urqantda bəyənmədim, özünü bəyənmədim. Mən bu məqamın üzərində dayanmaq istəyirəm. Buyurun, buyurun, davam edin. Mən oxuyan aparıcı olmadım və oxuyan aparıcı deyiləm.
mən mahnı müəllifi olaraq oxudum. Yəni özünüz yazdığınız mahnı ifa edirsiniz. Yəni özümə təlqin elədim ki, mən ilk növbədə mahnı müəllifiyəm və yazdığım mahnıları oxuram. Və mən bir bəstəkarın, bir bəstəcinin, peşəkar və ya geri peşəkar, oxumağının iki əlli tərəfdarıyam. Yəni, indi biraz qəliz danışdım. Danışacağıq, Murad bəy. Mən aparcının oxumağına yox deyirəm. Mən bütün bəstəkarların oxumağına hə deyirəm. Hə deyirsiniz. Çünki onlar hiss edir, özləri yazıblar. Çünki insan əgər özü o mahnını yaradırsa, üzr istəyirəm, dünyaya gətirirsə, demək onun damarlarından artıq melodiya yağır və onun oxumağı ən təbii bir şeydir. İndi mən burada sizinlə bəhsə girəcəm, amma birazdan hal-hazır istəyərdim ki, bax o klipdə monitordadır, həyat yoldaşımsan. Var mı? Bir səs verə bilərim ki? Orada şəkillər də var, geçən şəkillər də var. Uşaqlıq şəkillər. Sevirəm, sevəcəyəm. Doğrudan da çox gözəl bir mahnıdır, maşallah. İki il oldu bu mahnının, bu yaxınada iki yaşı qeyd olunacaq. Amma elə bir iki gündə yazıldığı kimi aktualdır və maşallah. Mən ilk dəfə yazdığım mahnının hamısını elə dedilər. Həyat yoldaşınızı həsr eləmişsə həm mahnını. Ona gördü belə gündəmdədir və bildiyimə görə həyat yoldaşınızın dəlicəsini sevirsiniz. Və bütün mahnılarını demək olar ona həsr eləmişsiniz. Dondurma mahnısının çıxmaq şərtində. Dondurma mahnısının çıxmaq. Dondurma mahnısında bir obraz var idi. Hesab edim ki, bu da bir var da cəmiyyətdə o küsüb barışmanın da şirin tərəfləri var. O mövzuya toxundum. Arif bəy. Ümumiyyətlə, sevgidən ilhamlanırıq. Murad da mənəm, Arif da mənəm. Sevgidən ilhamlanır da, yəni hər şey, insan öz hekayəsini danışır, daha səmimi olur. Bəli, bu məqamda... Siz də həm də aktrisasınız. Siz canınız ağrımasın, bir obrazı özünküləşdirməsəniz, oynaya bilərsinizmi? Yox. Prozident vaxt, ərəbiyyə bax. Gördüyünüz kimi biz Astaradayıq. Bizim burada olmamıza səbəb 34 yaşlı Ramalın Zəngəzurda olub. 4 ildə ayrılmasına baxmayaraq barışması üçün həyat yoldaşına səslənən Ramalın etirafları. Və öz həyat yoldaşım da mənim üçün həmişə əziz olub. Mənim ən çox həyatda düşündüyüm mənim evladımdır. Böyüklərin qarşı çıxmasına baxmayaraq sevgi ilə qurulan ailə niyə dağıldı? Ər-arvad bir dənə söz-söhbətlər olsa işitmədim. Nə zamandan ayrıldı, mən bilmirəm. Ramalın barışmaq istəyinə keçmiş həyat yoldaşının münasibəti necə olacaq? Bugün saat 13:00-da çıxış yolu. Afət Rahil qızı ilə. Mən iş qadınıyam. Pulun necə zəhmətlə qazandığını bilirəm. Qızlarımı da vaxt ayıra bilmirəm. Onun üçün burada qızımla həm yarışıram, həm əylənirəm, həm də pul qazanıram. Əlimin duzu var deyənlər, əylənərək yarışmağı sevənlər, qızana kimi reality şovusunda iştirak edərək hər ay 600 manat əldə edə bilərsiniz. Əlaqə üçün 051-671-6221. Küçə döyüşləri. Rədd ol buradan oğlan. Ey, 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 sakit ol. Gördüyüz aradan çıxdı. Hər kəs ən yaxşı olmaq üçün döyüşür. Qaçırıq, bizə problem lazım deyil. Şon üçün də artıq küçə döyüşləri ilə tanış olmaq vaxtıdır. Mən bizim yeni döyüşümüzdən danışıram. Ən yaxşı olmaq vaxtıdır. Channing Tatum, Torrence Howard. Bu həmin oğlandı. Qaydasız döyüş filmində bu axşam saat 22-də. Qıralıqlardan qorxma, o səni yeni başlanğıcılara aparacaq. Mən danışıram, sonra peşmanı çəkirəm. O da danışdıra bilərsən. Bəzən deyirlər ki, kişi etiraf eləməz sevgisini və s. Nə olar ki, sevdiyin insanı həmişə sevirəm demək lazımdır. Və burada nə var ki, bəli, mən bütün mahnılarımı... Qoy eşitsin bütün dünya, sevdiyini söylə. Bəli, mən həyat yoldaşımı həsr edirəm. Əslində, nə qədər gözəl və onun simasını bütün xanımlara, yəni itaf edirsiniz ki, sevin birimizi. Bu gözəl bir şeydir. Doğrudan gözəl bir şeydir. Xoşbəxt Açın deyib ki, nə vaxt bu mövzuda hansı bir məqalə çıxırsa, həmin axşam evdə sözümüz çəhb düşür. Ona görə... Gözə gəlmək. Ona görə hər şey hamıdakı kimidir. Hayır, hər şey hamıdakı kimidir. İndi mən sizə bir şey deyib, Murad bəy, narağın məqamı gəldi. Mən evdən çıxırdım, gördüm, göz muncuğu düşdü, qırıldı. Gəldim bura,
paltarım cırıldı vesaire vesaire dedim yo bu xeyirisi gerek yaxşı danışmayasın desem hamıdakı kimi deyib belə də elədi. Bura bir omeqamı qayıtmaq istəyirəm. Siz dediniz ki aparıcıların demirəm mi gözəl nəzərdən qorxuram. Sadəcə olaraq bu bir dəfə olanda deyirsən təsadüfdür. İki dəfə olanda deyirsən olan şeydir. Üçüncü dəfə olanda deyirsən ki hə nə oldu da. Bu dəfələrlə baş verən adam anlayır ki yəni bu barədə danışma yəni. Ümumiyyətlə mentalitet ifadəsi ki var. Biz istəsək də istəməsək də o var. Var. O anlayış var. Və biz orta statistik bir Skandinaviyalı olsaydıq, şəxsi həyatımıza çıxarardıq gündəmə rahat-rahat. Çünki bir Skandinaviyalının soyuqqanlı mentaliteti var Bəli. Və Skandinaviyalıların qəbul etdiyi bir cəmiyyət var. Bizim cəmiyyətdə bu biraz elə də, yəni ki, mənə gəlir, biz özümü də tamaşaçıyam axı qıraqdan. Özümü də tamaşaçıyam, oturub baxıram, görəm, misal üçün bu müğənni şəxsi həyatını çıxarıb qoyub ortalığa. Alqışlamıram yəni. Alqışlamıram. Bilmirəm, pis baxmıram. Yəni ki, hesab edirəm ki, bunsuz da olar. Yəni, bunsuz da ki, nə çox mövzunuz var. Bax, mənim özümü şəxsən. Murad, amma siz hamıdan biri deyilsiniz axı. Yəni, bunu da nəzir. Amma uşaqların şəkilini paylaşmırsınız, ha, balalarınızın. Allah saxlasın. İki balanız var, hə? Çox sağ olun. Allah razı olsun. Allah olmayanlara qismət eləsin. Üzünü nə vaxt görəcəyik? Mollarda görə bilərsiniz, supermarketlərdə, bazarlıqda görə bilərsiniz. Sonra ictimai parklar var. Yəni, mən o özümü o şeydə saxlayan adam deyiləm. Yəni, sarı pəncəyə ancaq efirdə giyinirəm. Efirdən kənar siz üstü bulaşıq, əyni bulaşıq, birində bir qucağında biri, bir əlində o birisi. Anamla atama baxın mən. Necə yaraşıqlı valideynlərim var. Allah Aziz anamıza oxşayırsınız, nə bilir Murad bəy? Doğrudan da, bax, orada bir səkinə. Mən gəlir ki, anamıza daha çox oxşayırsınız. Orada, mən amma arıq olsaydım, atam kimi yaraşıqlı olar. Mənim atam Türk seriallarının aktyorlarına oxşayırsınız. Niyə yaraşıqlısın, maşallah? İndi həyat yoldaşını yəqin ki, keçin deməz mi hələ? Onun gözündə. İndi bax, burada qapıdan həyat yoldaşı övladlarınızla girsə, nəyin yərsiniz? Mən indi dəqiq bilirəm ki, onlar hal-hazırda Baldızım gildədilər. Hə, bir dənə gəldi Baldızın övü. Yox, yox, mən hər şeyin saniyəsində kimi, hər şeyin, siz sənətçilərimizin avtomobillərini bagaj niklərini açsaz, oradan 3-4 dəst kostyum sarıçka çıxacaq. Mənim bagajlıqım açılsa, oradan bir uşaq qoltuğu, bir kaleska filan. Yəni, hər şey mənim kontrolatım. Mən dəqiq bilirəm ki, o qapıdan onlar bir dəqiqə gəlməyəcək. Çünki harada olduqlarını özüm bilirəm, aparıb oraya qoyub gəlmişim. Yaxşı, kimsə girsə, bax, kimi istəyəriz qapıdan girsin? Bax, sizin üçün. Əsən sevinərdir. Mən sevən insanlar. Sadəcə olaraq mən sevən insanlar. Çünki son vaxtlar, bəlkə də uğurlu olmağa başlamışam. Deyək, görürəm ki, sevməyən adamlar peydə olur. Yəni, həyatda salam əlik eləmədiyim, yolunu kəsmədiyim, bir toqquşacaq, kəsəcək ortaq nöqtəm olmadığımı insanlar çıxırlar maqazin verişlərində, niyəsə adımı hallandırlar, mən anlaya bilmirəm nə baş verir. Bir ki, məşhur dostum var, mənə dedilər, bəs bunu görə-görə gəlib oluruq da, əməkdar artisti, xalq artisti. Biz işləyirik, tənbəllər qıraqdan şərh verir. Biz işləyirik, bizi müzakirə edirlər. Biz işləyirik, sən deyir, işləyirsən, sən üçün anormaldır, amma o tənbəl bir adamdır. Uğur qazanmır, bir uğura imza atmayıb, deyir, hə, o işləyir, ona pis edeyim. Mən həmişə efirdən də, müsahibələrimdə də, sosial şəbəkələrdə də həmişə demişəm ki, Yəni, istəyirsəsə, məni ən pis mahnı yazan adam adlandırın. Məni ən pis oxuyan, ən pis vakalı olan adam adlandırın. Bu mövzuda mənim iddiam yoxdur. Sən çıxıb dedikdə ki, misal üçün, bu pisdir. İnsanlar onu yox, səni mi çağıracaqlar? Həndir, əlbəttə. Çox gülüncdür yəni. Murad bəy, bayaqdan sadaladım, maşallah, çox bacarıqlarınız var. Amma siz özünüzü daha çox... Amma siz özünüzü daha çox, nədə peşəkar hesab edirsiniz? Bəstəkarlıq, ifaçılıq, teleaparıcı, showman. Bilmirəm. Bilmirsiniz. Yəni ki, mən istənilən, aparıcı kimi istənilən vəziyyətlərdən çıxa bilərəm. İstənilən texniki nasazlıq olsa, qonaq geciksə, qonaq gəlməsə, verişdənsə problem olsa, aparıcı kimi daha arxayınam. Mahnı müəllifi kimi komplekslərim çoxdur. Mən mahnılarımı inamla çıxarmıram. Mənim bugünə kimi efirə 20 mahnım çıxıbsa, 200 mahnım telefondan silinibdir. Özüm silmişəm. Çünki qulaq asmışam, inanmamışam. Və ifaçı kimi özümdə inamsızam. Çünki 2 ildir vakala gedirəm və yeni ariyalar, yeni dərslər keçdikcə anlayıram ki, mən heç nə bacarmıram, heç nə bilmirəm.
Demek az çok aparıcı kimi daha peşekar hissedirəm özümü. O da az çok ha yani. Yaman etirafları ile bugün Murad Bey ama. Çıxarırsınız özüm lütfen. Çıxarırsınız. Ama mahnı müəllifi kimi ve ifaçı olarak komplekslerim çoktur. Çoktur. Bu komplekslerden danışacak ama hala eksik ifade ben oynuyordum. Olar mı? Sevgililer. Əhval ruhumuza qaldırır. Ama əhval ruhiyyəli mahnı olmayacak bu. Olmayacak. Eyb yok. Canlı sağ olsun. Sor. Ağlamalı mahnıdır. Gelsin. Eyb yok. Buyurun. Işıklı bir parça benim hayatımda, sihirli bir halça olsaydı yanımda, uçardım sen olan rengarenk dünyaya, bu nağıl dünyaya. Sen kalbimi isiden derin bakışınla, bir alem bir dünya hemin bakışında, gözleriyle gülen sevilen seven indi yuhularda. Ya da düşür o günler, senli günler, silinmeyip derin izler, ölmez sevgi ayrılsa da. Sevgililer, ya da düşür o günler, hatireler, çok sevdiğim kızıl güller, ölmez sevgi ayrılsa da. Ölmez sevgi ayrılsa da. Sevgililer, ya da düşür o günler, hatireler, çok sevdiğin kızıl güller. Ölmez sevgi ayrılsa da. Buyurun Murad Bey. Teşekkürler. Ölmez sevgi. Bəli. Herkes arzuluyor ki sevginiz hiçbir zaman solmasın, ölmesin ve her zaman daha da möhkəm olsun. Ama böyle de olur yani. İnsanlar hakikaten əsas sevgi insanlar ayrılsa da ötüb geçmir. Elə bu mahnı hikayesi onu sübut edir. Çünkü bu Toğrul Nəriman Bəyevin xatirəsinə yazılmış bir nəğmədir. 2 yıl önce Sevil Nəriman Bəyeva Paris'te mənə zəng elədi.
həyatda üzün görmədiyim, tanımadığım bir insan özünü təqdim elədi ki, dünya şöhrətli Azərbaycan rəssamının həyat yoldaşıdır. Toğrul müəllim dünyadan köçəndən sonra o hiss edir ki, ona bir nəğmə lazımdır təsəlli üçün. Mənə bütün hekayelerini danışdı, bütün tanışdıqlarını danışdı. Sehirli bir xalça olsaydı yanımda, o illər, onların ilk tanışdığı illəri 80-ci illərdə Toğrul müəllim, Sevil xanımı, onun danışdığı hekayəni deyirəm, Sevil Nəriman Bəyvanı görüb, sevib və bir rəsim çəkibdi xalça üzərində ikisi. Bax, bu, o hekayəni mənə danışdı, onu mən mahnıya köçürdüm. İndi mənə Sevil xanım dedi ki, Toğrul müəllim həyatda yoxdur, onun qəbri Paris şəhərindədir, tez-tez gedirəm, sevdiyi gülləri aparıram və hiss edirəm ki, o acını içimdən çıxaracaq bir nəğməyə ehtiyacı var. Bir günlərin bir günü sizin yazdığınız bir neçə mahnı eşitdim. Sənə ehtiyacım var, Röya, Xəyyam dueti. İlhamə Qasımovanı oxudu, seni seviyorum. Çox sevirəm. O da mənim oxudu, oradan sevirsiniz. Çox, çox. O mahnıları eşitdi və dedi ki, bu mahnı yazan adam kimdirsə, ancaq o məni başa düşəcək. Mən taxtı söyledi ki, mən bildim siz, səndim özünüz də oxuyursunuz. Deyir, onda özünüz yazın, özünüz də oxuyun. Doğrudan çox gözəl bir sevgililər də onların hekayəsidir. Bəli, doğrudan çox gözəl bir mahnıdır. Və bir məqamda, bax, belə bir sual verin. Bayaq cavab verdiniz, dediniz ki, artıq mahnılarımı heç kəsə vermirəm. Demək olar ki, çünki bir-iki mahnı var demo versiyada. Bir il, yarım, iki il bunun əvvəl vermişəm, satmışam o mahnıları. İfaçı hələ ki, uzadır ondan. Biri NATO'da da, biri... Yox, Hər geri qaytarsın, pul da ödəməlisin. Yox, geri qaytarmaq fikrim yoxdur. Onlar çıxsın, yəni ondan sonra rahat deyəcəm ki, hə, artıq heç kimə yazmam. Çünki indi deyərəm, sonra Murad bəy, siz özünüz təqdim edirsiniz mahnını, yox, sizdən istəyirlər. İlk mahnılarımı özüm təqdim elədim sonra. Ola, o bilmirəm, hansısı milyonçudan soruşurlar, deyirlər ki, siz necə oldu ki milyonçu oldunuz? Deyir, birinci milyonumu necə qazanmışam, soruşmayın. O birisilər hamısı Chesnum-dırdım. Birinci milyonu deyirlər, heç o yaxşı qazanmır, düzgün qazanmır ona görə. Bilmirəm, hələ milyon qazanmamışam, onu da bilmirəm necə qazanırlar. Ama o tərəfə gedirsin inşallah. Doğru da? Yenə görünür. Murad bir şey deyir. Ay, mənim ipotekalarım. Hər kəsdə hər şey var, amma ev yox. Milyonçı hara, hə. Sözüm canının ibarətdir ki, ilk mahnılarım almalarınlanı iş prosesində Ayaz'a təqdim elədim. O da belə səsküy yaratdı o mahnını. O tipli, hə. Xoşuma gəldi, səsküy yaratdı, xoşuma gəldi. Mən də qəribə bir insanam, yəni ki, hamı tərifləsə, bu mənə motivasiya olmur. Hələ oturam, hə, hamı tərəflir. Bir kişi çıxıb sürətdə müzakirəsin. Danlasın, pisləsin. Mənə bir gücü gəlir, Zümrüt xanım. Onda başa çıxdım. Bugün mən də sizi danlayım. Yeni işlər yaransın. Sonra İstanbul çıxdı, sonra Ayqız Oyan çıxdı, sonra artıq təkliflər gəldi. Baxaq, zəhmət olmasa, görüntülər var kliflərinizdən. Sən gecələrimin həsrətini yaşayıb Yastığıma yağan damla damla gözyaşlarımda Sənin adını yazıb Gecelerin adı yok, gecelerim karanlık. Yağmur izleyip bizi, tenha yollarında. İstanbul sesleyip bizi. Bu şehir ikimize dar, geçilmez gecelerimi, gündüzlerini yasına. Oğlan yazır da. Ay Zümrüt deyin de bu oğlan yazır da. Halal olsun. Mən sevindim. Valla halal olsun. Valla desin onu. Halal olsun Murad Bey'e. Murad Bey, razı mısın Murad Bey'le? Murad Bey, öpürəm sizin topuş yanaqlarınızı. Mən merak oldu ki, orada o görüntülər gedə gedə. Bir iş çıxmamışdan qabaq. O qədər onu düşünürəm. Mən tərəzi bürcəyəm. Bu xəstəlikdir. Mən bu bir dənə sənə ehtiyacın var mahnısını bir ilə çıxarmışam. Yəni, o qədər, o dərəcədə, o səviyyədə düşünülür saatlarla, günlərlə. O çıxandan sonra artıq onu bəyənməmək, öz payama deyirəm, öz adından danışıram. Yəni, bəyənməyə bilmərəm. Təbii ki, çox bəyəndiyim işi çıxarıram. Gör, siz indi düşünməsəydiniz nə olardı? Bir il düşünürsünüz. Yox, təsadüfi mahlarım çox olardı. Çox olardı. Çox olardı. Murad bəy belə bir şey qeyd elədi ki, mən görüntülərə baxa-baxa. Murad bəy dedi ki, indi siz olur baxacaqsınız, sizin hədirə. Onun yerini mən ifa eləyərdim də. Valla da. Bu da mənim hamı İstanbul.
Səsin verin onu. İstanbul'da ben yazmışam. Son zaman Zine Salina'na ifa olunur. Təhkliki çıxın Nihada da başına. Buna başqa Faiq Ağayev'e yazmışam. Bal, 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 aa, bal kimi. Aygün Kazmovan bu gecə şov. Səni gözlə, şov nömrə bir. Natan Həbinin silsiləmanları, təyyarələr, damlalar, stop, stop, yalanlarına stop. Onu mən yazmışam. Tünzalən oxuduğu könlümün muradı sən. Onu mən yazmışam. Sonra nə yazmışam? Ay Allah, nələr yazmışam? Röya, röya. Ona nə var ki? Yalnızlıq içimi parça parça eləyir. Doğru, mən belə anladım ki, Murad bəy, son zamanlar ifa olunan bütün mahnılar, bütün hitlər sahibdir. Bəli. Sevindirir mi sizi Murad bəy? Çox. Çünkü siz çox əziyyət çəkmişsiniz buna görə. Əziyyətdən başqa bilirsiniz, yəni ki, mən arxitektor olsam da eyni sevinci yaşayaram. İnsan iş görür. Misal üçün bir müəllim bir şagirdi yetişdirir, tutaq ki, eləmi? Həmin o uşaq, mən özüm müəllim övladıyam, bilirəm. Mənim anam biologiya müəllimdir. Hər zaman evimizdə şagirdlər, tələbələr olub. Bir uşaq gedir, həmin o fəndən ən yüksək bal toplayır. Bu müəllim sevinməzmi yəni? Məndə də eyni şeydir. Hansı bir arxitektor bir gözəl bir inşa etsin, sonra da həmin o binanın arxitekturası dillər əzbərinə çevrilirsə, adam sevinməzmi? Yani biz də mahnı yazdırıq. Mən iddiam yoxdur ki, böyük klasik bəstəkar olacağım. Popdur yəni, adı üstündə pop janrıdır. Mən də 3 dəqiqalıq, 3 dəqiqə 30 saniyəlik pop mahnılar yazdıram. Əhval mahnılarıdır. Əhval mahnılarıdır. Yəni ki, bu mahnıların sənət dünyasında iz buraxmağa iddiası yoxdur. Olsa yaxşıdır. Amma olmasa da neyə yəni? 5 ildə 6, 8 ildə İstanbul mahnısı yaşayır. Və yenidən bu yaxınlarda versiyaları çıxır. O boyda Nilüfər, Türkiyə Cümhuriyyətinin divası. Yəni kimlərdən işləyib Nilüfər məndən yaxşı bilirsiniz. O adam yeni albumuna əgər Murad Arif mahnısını istəyirsə, yəni bu mənim kimi Sumqayıt uşağı üçün fəxr olmaz mı? Halal olsun, bu etiraflar doğru üçün. İşimi sevirəm, yəni işim nəticə göstərəndə doğrudan sevinirəm. Halal olsun, elə doğmalıdır Murad Bey. Mən təcrübəndir, bəzi adamlar məni sevmir. Bax, mən başa düşə bilmirəm o adam. Niyə sevmirlər sizi? Niyə sevmirlər? Onların zərrə qədər də səbəbi yoxdur sevməmək əslində. Hə, amma hamı sevsə sevməlidir. Yox, sevməli deyil, amma sevməyəndə təcrübələn. Mən sizə nə münasib, nə mənim finansım, nə mənim finansım. Bax, elə deyəndə ki, mən siz deyəndə yazanda niyə girsiniz? Bax ki, sizi sevmirəm, bəyənmirəm. Olur mu? Əhval ruhiyyəniz təsir edir mi? Haradasa 3-4 dəqiqə belə düşüncələrə davam edirəm. Sonra da belə qəribə bir hal yaranır, belə negativ hallardan. Belə o belə iradəni belə kökləmək kimi bir şeydir ki, bir anlıq həmin o negativin uduram və köklənirəm yeni işə. Yeni işə. Və yeni işdə daha effektiv oluram. Mən bir də görəm ki, hansısa bir klip çıxmır da, hansısa bir mahnı aranjmanı alınmır. Oradan buradan özüm haqqda negativ rəyi eşidən kimi mənə güc gəlir. Gedirəm o işi bitirirəm. Hə, demək, mən belə başa düşdüm ki, Murad bəy biraz haradasa güc yığır negativdən. Güc yığır, yəni ki, bu şeylərdir. Bir şey soruşmaq istəyirəm, Murad bəy, bu son zamanlar yazılan mahnıları bəyənirsinizmi? Kimi yazdı da? Öz yazdıqlarımı? Yox, öz dinizi demirik. Özüm az yazmışam. Bax, son 2 il ərzində bir dənə sənə ehtiyacım var çıxdı. Dondurma çıxıb. Bir də də... Niyə, kitə çevrilmişdi bütün... Kitə, də, buz, hara hansı toya gedirəm? Buz kimi, buz kimi. Özdə uşağından böyünə kimi. Bir də yaşlı xanım gəldi yaxınlaşdı ki, oğlum, o buz kimi, buz kimi dondurma olacaq. Deyirəm, olacaq, amma ay nənə, siz haradan? Deyir, nəvəm başımızı xarab elə, bütün günü bunu oxuyur. Anladım Murad bəy. Başqaları mahnılarını sənə şərh vermək istəmirəm. Şərh vermək istəmirəm. Yox, yəni insanlar mahnı yazır da, yəni pis iş görmür ki. İndi pis iş görürsə də, yəni seviləcək. Zövqümüzü körlüyor, nətər yəni? Zövqümüzü körlüyor. Necə yəni? Bu pis iş görmür? Hə, zövqümüzü körlüyən mahnılar danışırsınız da, o bayağı mahnılar, hansılar ki, efirdə yayımlanmır. Valla nə bilmək, hər hənin bir zövqü vardır, hər hət bir... Bir şey dinləmək istəyir. Bir ailənin övladıdır, hər hət bir dünya görüşün sahibidir. Belə negativ yanaşmağa da qorxuram, çünki kimisə qəlbimi sındıra bilərəm. Mən bir də şeylərdən çox ehtiyatlanıram. Çünki dünyaya nə bəxş edirsənsə, o hökmən sənə qayıdır. Mən bugün durub hansısa bir Ərəstun haqqında bir söz deyə bilərəm, mənfi bir söz deyə bilərəm. Başa düşürsünüz, o Ərəstunun anası, atası, bacısı, qardaşı efirdən baxacaqlar, onların qəlbi sınacaq. Bəlkə də düz deyəcəm, amma sonra onların o ahı ki var, havada uçur. Haradasa, həyat efemirdə axı. O sonra mənim hansısa bir şəkildə qabağıma çıxa bilər. Yəni, gedib maşın arasa sürtərəm. Yəni, nəsə alınmaz istədiyim kimi. Çox negativ bəxş eləməkdən çox ehtiyatlanıram. Bu məqamda mən
Həyatda hər şey qayıdır. Hər şey qayıdır. Hər şey yəni, qayıdır. Yaxşı da pisi də qayıda bilirsiniz. Hər şey qayıdır. Bəli, bəli bu verilişimiz başlamışdan öncə, başlayanda artıq siz dediniz ki, mən qəbul eləmirəm ki, aparıcılar müğənniliyə eləsinlər. Gülməli görsənir. Gülməli görsənir. Qıraqdan baxıram, xoşlanmıram. Xoşunuza gəlmir. Amma belə bir şey də var da. Məsələn, bəzilər deyir ki, mən istəmirəm ki, müğənnili aparıcılıq eləsin, aktris aparıcılıq eləsin, aparıcı aktrisalıq eləsin. Amma əslində baxanda bu bir yaradıcı mühitdir də. Biz yəni, fikirdən asılıdır da. Baxın, əgər hansısa bir aparıcı daha çox toyum olacaq deyək, gedib ay maşallah iri-iri gözlərim oxursa, mən buna pis baxıram. Amma hansısa bir aparıcının fikri, ideyası varsa, musiqisinə, yazdığı, oxuduğu mahnılara münasibəti varsa, okey. Amma təcrübə onu göstərir ki, aparıcılar onun üçün oxumur. Amma misal üçün, mən yazırdım deyənə oxudum. Mən yazmasaydım, yəqin ki, oxumazdım heç vaxt. Bu başqa bir şeydir də. Yəni, oxuduğa, bugün o qədər müğənni var ki, oxuduqlarına münasibəti yoxdur. Baxırsan, cavanlıq bunda, gözəl ayaqlar bunda, gözəl dodaqlar bunda, səs də pis deyil. Amma çox şablon görünür efirlərdən. Mahnılar da yamalıdır. Nədir səbəb, nədir? Səbəb odur ki, münasibət yoxdur. Kökündə komersiya dayanır. Adam pul qazanmaq üçün gəlib sənətə. Başa düşürsünüz. Elələrini görəndə nə edirsiniz? Bax, nə... Elələrin görəndə eyfim gəlir sponsorun pullarına, yəni ki. Ged ondan sonra 3 otaqlı bir dənə ev al, qoy qırağa. Biz bilginən ki, misal üçün, kimdənsə sənə nəsə qaldı. Yəni, onu konsertə, klipə xərcləmək nə mənası var? Münasibətsiz ifalara pis baxıram, münasibətsiz aparıcılığa. Misal üçün, bir dənə müğənnidir. Populyarlığı var, şöhrət var. Mən neyiniyim sentyabr ay? Mən veriş açım. Ay Allah, açır, ansamblin bura düzür, qonaqları çağırır, nə danışacaq, nə söhbəti həll edib, pişirib tamaşaçıya təqdim edəcək, heç nə, nə tərsən, nə var, nə yox, hə, o günlər toyda yaman qəşən gəlmişdin, hə, dur oxu. Mən elə gəlir ki, bu hakimə sənə deyirsin. Yox, ümumi, bizim Azərbaycanda veriş açan müğənnilərin əksəriyyəti bu məqsədən açır. Amma başqa bir şey var, kitab oxuyan, danışıq qabiliyyəti olan, həyata münasibət olan insanlar, müğənnilər, veriş açanda orada bir fikir olur. Və elə şeyə pis baxmıram. Üçün, Sədə Sayan deməzdim ki, dərin bir qadındır ki, yəni, Nitşə oxuyub həyatında, Oş oxuyub, ya nə bilim, Murakami oxuyub, yox. Sədə Sayanın amma işinə münasibəti var. O qadın efirə çıxır, orada yaşaya bilir. Başa düşürsünüz. Anlayırsan ki, Sədə Sayan bu verişi toy tutmaq üçün aparmır. Bəli. O da oradan bu işlə yaşayır. Yəni, belə aparıcı gəlirsə, okeydir. Bəli. Mən bilmədim bugün, burada çox söhbətlər Mən axırda tavlanı oxuyacağım, tavlanı qoyun oradan. Bəli, çox söhbətlər oldu. Murad bəy gəldi, aparıcılardan danışdı. Müğənnilərdən, bəli, müğənnilərdən danışdı ki, hamısı ki, verilişləri aparırlar. Onu bəyənmədi. Yəni, çox şeylərdən danışdı. Yo, amma inanıram ki, yaxşı nəticə çıxardacaqsınız. Münasibət olan aparıcının da, müğənninin də hamını alqışlayıram. Amma kökündə yalnız komersiya dayanırsa, bu pisdir. Bəli, zaten yəni, hər bir işin arxasında ancaq pul dayanırsa, o gözəl bir iş deyil. Hə, yəni, sənin səbəbin olmalı deyil. Yəni, bu nəticə olmalıdır özü-özlüyündə. Sən yəni, yaxşı ifa edirsənsə, yaxşı ürək qoya bilirsənsə bu işə, pul gələcək onsuzda. Amma sən pulu hədəf götürüb, mən neyinim, ay Allah, ki, biraz da çox qazanım. Bu işin effekti yoxdur. Bəli, və Murad bəy, gəldiyinizə görə sizə çox minnətdaram. Çox sağ olun. Heç istəmədim ki, vaxt, heç istəmədim ki, bitsin. Sizə çox sağ olun və əlbəttə ki, mahnınızla bugünkü verilişimizi bitiririk. Mənim mahnım olmayacaq. Söz və musiqisi Mir Kəlam, aranjman İskəndər Paydaş, ifaçım mən. Bəs necə başqa mahnı ifa edirik? Bəs əbirinizə gətirsin. Əz tamaşaçılarımız bugün listinə sağ olacaq. Rəsmi icazəsiylə. Bəli, əz tamaşaçılarımız bugün listinə sağ olacaq. İnşallah yenidən görüşmək üzrə. Sağ olun. Bu oyun hep cileli, bana zarlar hileli, kaderin bitmek bilmeyen oyunu mu bu? Şişe canı pencüse, sevenim güzeli gencise, gönül ıslanmaz kaldım işte. Tavla, tavla beni tavla, salla. Salla, vallahi geldim oyuna Salla, tavla beni tavla Salla, pulları zarları Salla, salla beni salla Vallahi geldim oyuna Tavla, tavla beni tavla Salla, pulları zarları Salla, salla beni salla